Böycə düzəlməlidir, bilin, başınızda çatdıracaq, əziz məmurlar. Bu xalq elə-belə qaltdı, ayağa qalxanda sən duran mənsən qarşısında. Bunu Kanal Onsa müsahibəsində tanınmış ictimai xadim, tibb elmləri namizədi Rəşid Mahmudov fiziki məhdudiyyətli qazilərin, vətəndaşların əlillik dərəcələrini ala bilməməsi ilə bağlı danışarkən deyib. Təkcə qaziləri deyil, e o -ol, qazi olmayanlar da. Əlillik qurtunu alınır. Bax, o yox. O, nəzərliyi vermir. Bunu həkimlər verir. Ayağı yoxdur, qılçası yoxdur, ona 3-cü qrupa verir. Ha, belə şey olmaz. Faizlə təcəssür şey çıxarddılar faizlə. Ay, göz bədəninin 0 tam neçə faizidir gözdən kördüsə, buna ələllik tükmür? vücudunun neca faizi itirsən deyə faizə çeviriblər. Təzə hardan çıxardılar özlərinin? Rəşid Mahmudov tibbi sosial ekspert komissiyalarında çalışan həkimlərə səslenib. Tibbdə tə işləyən həkimlər vicdanınızı itirməyin. Pulun qulu olmayın. Vicdanınız olsun. Bu milləti yaşatmaq lazımdır. Düzgün olmaq lazımdır. Bəs bu qırdı, vurüşmazsa yığılmalıdı hamısı. Bəzi məmurlar, bu rüşvətdən el çəkin. Xalqımızı düz yola aparın. Bu ölkə düzəlməlidir, bilin, başınızda çatlayacaq əziz məmurlar. Bu xalq elə-belə qaltdı, ayağa qalxanda siz andıram məhsən qarşısınızda. Düzəlməlidir bu ölkə, başqa yolu yoxdur. Kimin vəzifəminin elə bir dədəsinin kabinetidir?